Milli Şura meetingin icazəsi verildi, Bakı şəhər başpolisi idarəsi isə xəbərdarlıq etdi. Prezident aparatının keçmiş işlər idarəsinin müdir Akim Muradverdiyevə hökm oxundu. Axacanbey müsabət partiyalarının rəhbərlikləri arasında görüş keçirilib. Pərviz Şəhimlinin məhkəməsi keçirildi, jurnalist ona işkəncə verildiyini bəyan etdi. 2 evdə prezident və müxalifət liderlərinin iştirakı ilə dəyirmi masa keçirildi. Bakı şəhər icra hakiməti Milli Şura-nın qiymət artımı ehtirası olaraq dekabrın 15-də mitin keçirməyə dair müraciətinə cavab verir. Müsavat Partiyası Divan üçün Milli Şura mitin komitəsinin üzvü Tural Abdalov bildirdi ki, "Məmnunata görə Bakı şəhər icra hakiməti Milli Şura dekabrın 15-də saat 14.00-dan saat 16.00-dək Yasamal rayonu ərazisə yerləşən keçmiş məhsul stadionunda mitin keçirilməsinə razılıq verir. Müsavat Partiyası başkanının müavinə kürəyi Aslanlı isə mitinlə bağlı təşkilat işlərlə bağlı danışıb, dekabrın 13-ündə Müsavat Partiyasının qərargahında mitinlə bağlı Sədrlər şurası növbədən kənara sı olacaq. Biz bu aksiyanı kütləvi keçirməsi üçün maksimum çalışırıq. Vətəndaşlarımızın da öz tələrlərinə büğanə qalmaməğa çağırırıq deyə qulaq asanlı bilir. Axacan Sədrlik Kərimli isə Milli Şuran qiymət artımına əfraz mətininin İnşasr metro stansiyasına yaxınlığında məhsul stadionda əvvəllər elan olunduğu kimi 16-da deyil 14-də başlayacağına diqqət çəkir. Mitinin saatının dəyişdirilməsi paytağın icra hakimətinin bizə yaratmaq istədiyi maneədir, lakin bizim indi əlavə mübahisələrə vaxtımız yoxdur. Mitinin yeni vaxtını hamiyə çatdırmaq lazımdır deyə Əli Kərimli bil. Bugün Milli Şura Həkim Komitəsinin üzvlərim Sabah Partiyasının Divan üzvü Tural Abbaslı, Xəzər Birliyi Həyətinin üzvü Seymur Həzi və Kəzəbə sədr müavini Xəzər Təyübsə Bakı şəhər baş polis idarəsinə çağrılıblar. Troll abasının verdiyi məlumata görə saat 17.00-da Bakı şəhər baş polis idarəsinin rəis müavini Səhlə Bağirov və Bakı şəhər prokurorunun müavini Fazil Həsənəliyev Milli Şura mitinq komitəsinin üzvlərini qəbul edib. Səhlə Bağirov Milli Şuranın qiymət artımı ilə bağlı dekabrın 15-ində saat 14-dən 16-ya kimi məhsul stadionunu keçəcək mitinqlə bağlı xəbərdarlıq edib. Milli Şuranın üzvlərinə bildirilib ki, mitinqdə aksiyanı keçirməsi üçün Bakı şəhər icra hakimətinə ünvanlanan müraciətdə qeyd olunan şüərlərdən başqa əlavə şüərlərin səslənməsi ixtişaşa və qarşıdırmə səbəb ola biləcək hər hansı addımın atılması imkan verilməyəcək. Qəzər rayon məhkəməsində Prezident aparatının keçmiş işlər idarəsinin müdürü Akim Muradverdiyevin cinayət işi üzrə məhkəmə prosesi başa çatır. Vəkil Rəşad Mirmehdizadənin verdiyi məlumata görə, prosesdə hökm oğulub. Hökmə əsasən Akim Muradverdiyev 4 il müddətinə azadlıqdan məhrum edildi. Vəkil məhkəmə hökmündən apellyasiya şikayəti verəciklərini də bildirdi. Hüquq-mühafizə orqanlarının yaydığı məlumata görə, Akim Muradverdiyev 2013-cü il iyunun 20-sində saat 9:25-də Heydər Əliyev beynəlxalq hava limanından Rusiya Federasiyasına aparmaq məqsədi ilə küllük miqdarda dəyər olan çar Rusiyasına aid qədim qızıl pul sikkələrini qaçaqmalçılıq yolu ilə yəni Azərbaycan Respublikasının gömrük sərhədindən gizli yolla gömrük nəzarətindən keçirib. O, Bakı-Moskva averlisi ilə Rusiyaya uçmaq üçün Azərbaycan Respublikasının gömrük nəzarətindən keçdikdən dərhal sonra Milli Təhlükəsizlik Nazirinin əməkdaşları tərəfindən saxlanılıb və qanunvericiliklə müəyyən edilmiş qaydada hal şahidlərinin iştiraki ilə keçilən baxış zaman onun əlində olan çantasından küllü miqdarda dəyəri olan çar Rusiyasına aid 40 ədəd qədim qızıl pul sikkələri aşkar edilərək götürdü. Bu gün XACBP qərargahında XACBP müsavat rəhbərliyinin görüşü keçirilib. Görüş qapalı keçirilib və Müsavat partiyasından başkan İsqəndər Məzili sədri Arsu Əhmədbəyli, mərkəzi rəy aparatının rəhbəri Arif Əzli, başkan müavinü Qulğa Aslanlı, XACBP-dən isə sədr Əli Kərimli, ali məhdisədri Həsən Kərimov, partiya sədri müavinləri Fərid Qəhrəmanlı, Gözəl Bayramlı və Nürəddin Məmmədli iştirak edib. Görüşdən sonra ilk açıqlamanı Müsavat partiyasının başkanı İsqəndər verib. O bildirib ki, onlar XACBP-nin rəhbərliyi ilə ölkədəki siyasi, ictimai durum, Azərbaycan avropa inteqrasiya dəyərlərimizə ikay edib. Milli Şura və İstimar Palatası haqqında da fikir mübadiləsi aparıldı. Biz hesab edirik ki, bütün bu birliklər davamı kimi onu qeyd edə bilərəm ki, Axaza və Müsavat partiyası arasında müttəfiqlik sazişinin bağlanması ilə bağlı təkliflər sürüldü. Düşünürük ki, bu məsləhətləşmələr davam edici, sonrakı görüşlərdə təkliflər çətinləndiriləcək. Sabah Kəhəcə Bey ilə saat 1-də görüşümüz olacaq deyə istəyəndəm. Bu qədər. Bu gün millət hüququsu nazir tərəfindən həbs olunmuş jurnalist hüquq müdafiəsi Pərviz Həşimlinin məhkəməsində keçirildi. Əməkdaşların verdiyi xəbərə görə, qolu bağlı halda maskalı şəxslər tərəfindən məhkəməyə gətirilən Pərviz Həşimli jurnalistləri görər-görməz qışqırıb. Mənə işkəncə verildi. Bundan sonra MT işçiləri onu dərhal məhkəmə binasına saldılar. Əməkdaşların verdiyi xəbərə görə, proses zamanı vəkil Hakimindən Pərviz Həşimlinin qeydlərinin gətirilməsini tələb edir. Pərviz ona verilən işkəncələri vaxtı və forması ilə qeyd edib, amma o qeydləri məhkəməyə gətirməyib. Vəkil qeydlərin gətirilməsini asılı gətirərək məhkəmədən icazə alaraq zaldan çıxıb, Pərviz Həşimlini də etiraz olaraq arxasını məhkəməyə çevirib. Hakim onu məhkəməyə həlməçi kimi qeyd edib və Pərvizi saldan çıxarıblar. Məhkəmə vəkili və mütəhəmmisi davam edib. Qərar isə vəsaitlərin təmin edilməməsi oldu. Meyə təhlükəsizliyi Nazirliyinin İctimai Əlaqələr Mərkəzi rəhbəri Arif Babayev isə bu gün Pərviz H Bunlar əsaslısız faktda söykəməyən yalan məlumatlardır deyə Arif Babayev açıqlaması bildirdi. Ukrayna paytaxtında prezident, baş nazir, hökumət üzvləri, müxalifət liderləri və keçmiş prezidentlər iştirakı ilə dəyirmi masa toplanışı başlayıb. Verilən xəbərə görə, ex-prezident Liyanet Kravçukun təşəbbüsü ilə təşkil olunan dəyirmi masada prezident Viktor Yanukovits, baş nazir Nikolay Azarov, danzirlər müxalifət liderlər Vitali Klisko, Arseniy Yasinyuk və Oleq Tiagnibok Sabik prezidentlər Lyaniet Kravçuk və Lyaniet Kuçma eləcə də İslam və din xadimləri iştirak edilib. Noyabrın 30-nda keçən gecə Müstəqil meydanda tələbələrin mitingini dağıtma barədə qərarın qəbuluna bilavasitə 3 nəfərin aidiyyəti var. Bunu Kiyevdə müxalifət liderləri ilə görüşündə Viktor Yanukovits de. Kiyevdə Prezident Yanukovitsin iştirakı ilə keçilən dəyir masada müxalifət liderləri də çıxış ediblər. O cümlədən Vitali Kresko Etirazçıların güc yolu ilə yatırılmasının planlarının mənfi nəticələri barədə şəxsən Yanukovicə xəbərdarlıq edib. Batıq qışın fraksiyasının lideri Arseniy Yasenyuk isə ölkənin çox kritik bir astanada olduğuna diqqət çəkib və Ukraynanın bu ağır durumdan çıxış etmək şansının hələ olduğunu vurğulayıb.